Hər il aprelin 17-sində Ümumdünya Hemofiliya Günü kimi qeyd olunur. Hemofiliyadan əziyyət çəkənlərə həsr olunmuş gün maarifləndirmək və onları daha yaxşı gələcəyə sahib olması məqsədi ilə qeyd olunur. Hemofiliya adekvat qan laxtalanma zülalları olmadığı üçün qanın düzgün laxtalana bilmədiyi nadir bir vəziyyətdir. Ümumdünya Hemofiliya Günü hal-hazırda diaqnostika və ixtisaslaşdırılmış müalicə imkanlarını yaxşılaşdırmaq üçün qlobal səviyyədə qeyd olunur. STV Xəbər xüsusi buraxılışın qonağı Hemofiliya Xəstələrinin Respublika Assosiasiyasının sədri Ayas Hüseynov bu xəstəliyi olan oğlan uşaqlarında baş verən riskli haldan danışıb. Dördüncü uşağı da artıq yəni xəstəxanaya çatdırılıb, yəni oradan ora, axır yəni gəlib çatıb və diaqnozu deməli təsdiqlənib. Bundan öncəki 3 uşağı dünyasını dəyişib. Soruşanda nədən dünyasını dəyişib? Deyir ki, deməli sünnət yəni də etdik, səhər durduq, gördük dünyasını dəyişib və yaxud da deməli burundan qan açılıb və s. Yəni bunlara ciddi diqqət ayrılması mütləq vacibdir. Yəni laboratoriya analizlərinin əl çatanlığı təkcə Bakıda yox, heç olmasa yəni deməli regional olaraq mərkəzlərdə də olması mütləq vacibdir. Həmçinin Ayas Hüseynov bu xəstələrin daha diqqətli olmasını və müayinələrin vacibliyini də vurğulayıb.